Herkese selam dostlar, mən Zeyim Ötü kanalına xoş gəlmisiniz. İlk dəfə bu tərzdə belə bir videoya başlayıram. Əslində ilk deyil, amma yəni əlində kameranı tutmuşam, ona görə hər kəsən belə eləyəmə, hər nəysə də. Deməli, bugün İlk blok imtahanım vlog ilə qarşınızdayım. İlk blok imtahanı təəssüratlarımı bölüşəcəm və sınavı necə yazdığımı bölüşəcəm sizlərlə. Videoya keçməzdən əvvəl buradan Instagramda takib atmağı unutmasanız çox sevinərəm. Elə isə keçək videomuza. Deməli, çıxartdırdım üçünü də çox çətin bir halda olsa da, əziyyətlə olsa da çıxartdırdım. Bu arada bunun prepositionlarını öyrənməli və şriftləri çox balacadır, yəni dəhşət dərəcədə görünəcək kimi deyil həqiqətən. Bir də ki, burada güvənin birinci sınav, birinci blok imtahanını çıxartdırmışam, bu il üzrə olanı. Arada kimya da var. Onu PDF-dən çıxarda bilmədim, ona görə məcbur onu da çıxartdırdım. Onu işləməyəcəyik, qalanlarını işləyəcəm. Və saçımın halına baxın, bütün yaşdır. Bunu manifestləyirəm, baxın. Bunu sabah üçün manifestləyirəm. Sabah yox, bazar günü üçün manifestləyirəm. Düzdür, azdır, amma pis də deyil də, həqiqətən. Amma azdır, təkrar eləmədən yazmışdım bunu, ona görə belə az gəldi. Bu arada, oyda, indi adıma düşdü. Mövzular da dəyişib, çox pis şeylər gəlib də, mövzular. Ona görə. Və bir də ki, burada 22-də aşağıya da 20 niyə yazmışam? Dəqiqə belə deyim. Bəli, deməli belə anlatmaq istədim. 30 sualdır, 30 sual oldu. İndi çatdı mənə, belə deyək. 30 sualdır və mən 22-sini düz yazdım hal-hazırda və bu ev şəraitindədir. Yəni sınaqda tamam ayrı olur və vaxt problemi ümidvaram ki, yaşamaram. O cəhətdən biraz qorxuram vaxt problemindən. 4 səhv bir düzə aparır. Bunun üçün də məndə 8 səhv oldu da. 8 səhv oldu, 2 düz getdi, 20. 20 də pis deyil əslində. 100-dən 60-70 bal falan verər də böyük ehtimal ki. Deməli, buradan informatika PDF-ini açmışam, test işləyirəm. Deməli, indi sınaq biletini almağa gedirəm deyə cidmə çaşıb. Deməli, indi sınaq biletini alacağım. Bir alt qrup RK nədir? Dostum, mən ilk dəfə belə bir şey edirəm. Nəsə ilk dəfə də belə bir şey görürəm. RK, nə bileyim, yəqin riyaziyyatda. Allah Allah! Riyaziyyata basıram. İkisinə də bastım, nə olacaq görürüm. Dostlar, belə bir problem oldu. Mən də ilk dəfə blok sınaq alacağım üçün bilgim yoxdur, yəni burada qəribə bir şeylər deyil. Bayaq göstərdim mövzuda, anlamadım. Yəni deyir ki, kursumuzun əlaqə nömrəsinə müraciət edin falan. Axı yoxdur. Amma böyük ehtimal ki eləyərəm və bunların kursunun əlaqə nömrəsini mən hardan tapacağam. O da var. Bir də burada alt qrup RK yazıb, onu da anlamadım. Tanışdan soruşuram, görüm nə çıxır.
Deməli bunun açılışını öyrəndim. Riyaziyyat informatikaymış. RK isə riyaziyyat kimyaymış. İndi Ola bilər. Deməli cilik. Mən də I feel strange. Göstərmə. Mən buraya. Mən də altı istedim. Bəli, nəhayət ki bu videonu çəkə bilirəm. Bu videonu biraz keyfsiz çəkirəm və 4-cü gün çəkirəm. Səbəbi keyfsiz olmağımdan. Sınavın nəticələri deyəsən çıxıb. Yəni normalda həmişə 4-cü gün çıxır da, yəni 4-cü günlər. Və saat 17:32-dir, amma sınav nəticəsi hələ də çıxmayıb. Bilmirəm, çıxsa da məndə çıxmayıb. Yəni iş nömrəmi qeyd edirəm, imtahan növünü qeyd edirəm, amma deyir ki səhvdir, yəni səhvlik var. Mən də anlamıram niyə belə eləyir. Həqiqətən iş nömrəsini köçürdən də səhvlik eləmişdim. Bəlkə elə bir şey olub. Apellyasiyaya da vermək istəyirəm güvən proqramından da. Orada da imtahan növü gəlmir. Ən son imtahan buraxılışda, o da sınav 2-dir. Yəni olmur, niyəsə bilmirəm. Hər nəysə, qaydaq sınağa. Nəhayət ki, bu sınağı yazıb qurtarmışam. Üstündən çox vaxt keçib. Bu videonu görə bazar günü paylaşacağım. Bazar günü sınavdan gələn kimi başım partlayırdı. Yatıb qalmışam. Saat 10 idim, 9 idim, 9-a 10-a qədər falan yatıb qalmışam əməlli. Və bütün müəllimlər də məndən xəbər gözləmiş falan. Nəysə. Deməli, gələk riyaziyyata. Riyaziyyata tam manifestlədiyim kimi yazdım. 22 yazdım. Səhv düzə aparsın 20. Belə deyim də, yəni pis nəticə deyil, amma yəni kaş daha çox manifestləyərdim də, hər nəysə. Deməli, riyaziyyatdan birinci sualda rum rəqəmləri idi, mən A variantı idim, belə göstərim. Birinci sual rum rəqəmləri idi və mən rum rəqəmlərini səhv eləmişəm. Daha doğrusu düz variant, düz şeylər rum rəqəmlərini seçmişəm, seçərək 1 və 3 seçmişəm. Amma variantlarda 1 və 2-ni götürmüşəm. Rum rəqəmləri oldu deyə biraz başım qarışıb. Daha sonra bu səhifədən bir dənə də belə səhvim var. Cavabı elə eyni şeylərdir. Y çıx, X tapıb X çıx, Y götürmüşəm. İkincikdə səhvlərdir, variant götürmə səhvləri. Sənlə deyiləm. Biraz aşağı hava istərsin, çok ağır değil bu. Yaxşı. Var da neydi istəmək. Yatmışdı. Ödələrsi basın. Yox. Nə bilməm. Aha, bəli. 6 dənə yazmışam. 1, 2, 3, 4, 5, 6. 6 dənə yazmışam. Cavab da 6 idi. Mən 7 yazmışam. Sayını istəyirdi, mən 7 saymaq səhv. Ciddi səhvlər. Ancaq hamısı ciddi səhvlərdir. Həqiqətən, yəni bu ciddi problemdir bu arada. Bilmədiyim, yaza bilmədiyim bir dənə. 1, 2, 3 dənə yaza bilmədiyim var. Qalanların hamısı ciddi səhvlərdir. Yəni yazdım, amma səhv elədiyimlər. Daha sonra bu səhifədən 3 dənə səhvim var. İsbatı yazamadım. Bu iki tipi də bilməmişəm. Bunu bilmişəm, amma bu tip olanı belə variant uyğunlaşdırmaq. Variant səhvi olub da, yəni uyğunlaşmayıb. Nəsə, anladınız. Gəldik fizikaya. Fizikadan 23 düz, səhv düzə aparmasa, 23, 4 səhv 1 düzə aparsa, 3'ü qal. 22 olur. 22.
Məndə fizikadan gizli səhvlərim var burada da. Düsturu qoyub yazıb, amma tətbiq edə bilməmişəm. Burada 24-ün üstünə 8 gəlib 32 yox 30 tapıb bölmüşəm. Daha sonra burada qrafik istəyirmiş oxumaq axırın olmayıb. Yəni bu boyda şey üçün oxuyar da. Həqiqətən vaxt var onu oxumağa. Daha sonra qrafik səhvləri eləmişəm, nəzəri səhvləri də əksəriyyəti. İnformatikadan çox da gizlidə səhvlərim yoxdur, amma var da arada. İnformatikadan 24 yazmışam, səhvsiz aparmış forması isə 6 23 olurdu, o da elə aparmış 24-23 belə deyək. Birinci səhifədən bir dənə səhvim var. Onu da yəni bildiyim gizlidə səhv deyil, bu real səhvdir. İkinci səhifədən də eyni şəkildə 1-2 səhvim var. Bunlar da eyni şəkildə. Gizli səhv olan buradan var ki, düz yazmışam, amma koddaşdırmaq, səhv koddaşdırmışam, amma koddaşdırmışam. Daha sonra say sistemləri də səhv olan burada və deməli əsas məsələ. Gəlmişəm bura kimi, yəni bu boyda işləmişəm. 89-cu sualda və götürüb axırda səhvlərimi satmadığı üçün yazmağı buraxmışam. Bu arada dedilər ki, informatikadan səhv var, 89-cu sual dedilər də deyəsən. Mən də baxdım, yəni dedim ki, daha səhv varsa işləməyim, o qədər gəlmişdim halbuki. Sən demə bu səhv deyəsən Rus sektorundaymış. Mən imtahanı həqiqətən biraz qarışıq idi. Telefonları yığmamışlar əvvəla onu deyim, yəni təkcə bizdə idi bilmirəm yoxsa yox. Yəni telefonları bizdə yığmamışdılar. Telefonları stolumuzun üstünə qoymuşduq, yəni və bu formada yox, bu formada qoyun deyirlər. Yəni onu düşünüblər nə əcəbsə, bu formada qoymuşduq telefonları. Baxın telefon belə idi məndə. Belə. Bunu qaldırdım belə. Qaldırdım belə ekranı 2 dəfə toxunub baxanda nəzarətçi gəlib əllədi ki, telefonu ver. Mən dedim ki, niyə verirəm sizə, yəni. O da dedi ki, verir. Mən də daha problem çıxmasın deyə verdim. Halbuki saata baxırdım. Yəni dəqiqə başı saata baxmaq yaxşı idi. Bilirdim də vaxtımda saat yox idi üstündə, qol saatı. Burada bilməyənlər varsa onu bildirim ki, mən sınav 3-ünə getmişdim. Dekabrın 1-i üzrə olan sınav 3 blok fənləri. Və bəli dostlar, bugünlük videomuzun sonuna gəldik. Belə videoların daha çox gəlməsini istəyirsinizsə, aşağıdan kanala abunə olub videoya like atmaq unutmasanız çox sevinərəm. Sağ salamat qalın, sizə yaxşı baxın, sağ olun.